Rasiməm, çox sağ olun. Təşəkkür edirəm ki, müsahibə istəyimizi, dəvətimizi qəbul elədiniz. Borcumuzdur. Çox sağ olun. Deməli, Rasiməm, bu ay Azərbaycan kinosunun 125 illiyi qeyd olundu avqustun 2-sində. Tez-tez bu fikirə rast gəlirik ki, kino adamları arasında, tamaşaçılar arasında. Azərbaycan kinosu 125 illiyi dövründə Azərbaycan kinosu anlayışı formalaşmadı. İstər Sovet dövründə, istər müasir Azərbaycan müstəqillik dövründə. Yəni, tutaq ki, ümumi Sovet kinosu anlayışı, Gürcü kinosu, Ukrayna kinosu anlayışı olsa da, Azərbaycan kinosu anlayışı formalaşmadı. Sizcə bunun səbəbi nədir? Səbəb çoxdur. Amma 70-ci illərdən sonra Azərbaycan kinosu çox məhsuldar çalışdı. Yəni, onun içində bəli, elə filmlər oldu ki, zəif oldu, amma elə filmlər oldu ki, çox yaxşı filmlər oldu. Yəni, kino festivallarda mükafatlar aldı. Yəni, o şeylə getsəydi, o belə deyək ki, sürətlə getsəydi, bəli, Azərbaycan kinosu adlı bir məfhum olacaqdı. Yəni, Sovetlər Birliyində tam Gürcü kinosu vardı, Qırğız kinosu vardı. Amma biz də ora yaxınlaşırdıq ki, birdən bu ictimai formasiya dəyişdi və elə o Gürcü kinosu da pis günə qaldı, o birisi də, yəni bütün elə bir ki, bilirsiniz, Sovet SSR-nin bir pis, yaxşı, xoşumuza gələn, gəlməyən tərəfləri vardı və burada konkret bir strukturu vardı. Bu struktur üzrə çalışıldı. Sonra elə oldu ki, SSR-i dağıldı və bu yeni struktur fikirləşilmədi və ona görə siz təsəvvür edin ki, ildə 7, 8, ən azı 6 film çəkən kinostudiya birdən-birə 6 il film çəkmədi. Və elə bil ki, o zəncir qırıldı və o hələ də indiyə qədər axtarır o zənciri uzun tapıb bir-birinə birləşdirir. Yəni, o templə getsəydi, bəli, Azərbaycan kinosunun özünün bir siması olacaqdı. Buna baxmayaraq, bir neçə kino festivallarda, mənim yadımdadır, İspaniyada, Almaniyada, sonra elə SSR məkanında, Tacikistanda bizim filmlər birinci yer tutdu, yaxşı mükafatlar, ödüllər aldı. Yəni, o templə gedirdik və çox təəssüf ki, bizdən asılı olmayan səbəblərə görə bu iş belə deyək, dayandı. Rasim əlim, müstəqillik dövründə Azərbaycanda film, kino sahəsi bir biznes kimi inkişaf eləmədi. Yəni, biznes adamları Azərbaycanda kinoya yatırım ya eləmir, ya ümumiyyətlə yoxdur, ya da ki, varsa da çox azdır. Sizcə bu həm də kino adamlarının, kino prodüserlərin öz qabiliyyətlərini yəni, ortaya qoya bilməməsi səbəb ola bilərmi? Yəni, belə deyək, kino prodüserlər iş adamlarını kinonun biznesdə uğur gətirəcəyinə inandıra bilməməsi səbəb ola bilərmi buna? Yəni, kino prodüserlərinin olmaması. Bilirsiniz, o vaxtı belə idi ki, kino prodüserlər dövlət strukturu vardı və onlar filmin çəkilişi üçün maliyyə buraxırdılar və o maliyyəyə bunlar o maliyyə ilə işləyirdilər. Amma sonra ki, bu bayaq dedim ki, yenisini fikirləşmədilər ki, birdən-birə SSR-i dağıldı və təbii ki, burada lazım idi ki, biz hazırlıqlı olmalıydıq ki, biz bilmirdik axı SSR-i dağılacaq. Ki, ola bilər, elə bir zaman gələr ki, dövlət maliyyələşdirməz, bu vaxt kino prodüserlər müəyyən yollarla, nə bilim, iş adamları ilə əlaqədə olur, məsələn, film üçün vəsait tapa bilərdi. Bu
proses olmalı. Ümumiyyətlə, mən deyərdim ki, tək-tük filmlərimiz, məsələn, beynəlxalq kino bazarlarında satılırdı. Amma eşitdiyimə görə, məsələn, dünyada böyük kino biznes var. Məsələn, Amerika filmləri milyardlar qazanır bu işdən. Sonra başqa ölkələr də qazanırlar. Vaxtı ilə bizim xoşumuza gəlməyən, yəni heç bizim yox ha, Türkiyənin özünün də xoşuna gəlməyən bir türk filmi, türk diziləri vardı. Yəni bizə o çox zəif gəlirdi. Sonra mən orada bir neçə filmə çəkildim. 92-93-cü illərdə. Və sonradan onlar Amerikaya, Almaniyaya, başqa ölkələrə adamlar göndərdilər, oxutdular kino prodüserlər kursuna, rejissor kursuna, senarist kursuna. Yəni bunlar bura gəldi və indi bu günləri mən eşitdiyimə görə, bildiyimə görə türk filmi artıq yaxşı bazarlarda satılır. Məsələn, bu bizə məlum olan möhtəşəm 100 il sonra bir çox filmlər görürsən, mən oxuyuram o barədə. Görürsən, Argentiniya, İspaniyada da var. Ona hətta Rusiya kimi kinoda inkişaf eləmiş bir ölkə. Bir də görürsən, məsələn, möhtəşəm 100 ili ruslar dublyaj eləyib göstərirlər və eşitdiyimə görə reytingi çoxdur. Çünki o çox ustalıqla çəkilib, mən də baxırdım. Amma vaxtı ilə belə deyildi. Vaxtı ilə bizim kino çox güclü idi. Amma bax, bu SSR-nin dağılması prosesi elə oldu ki, biz yeni bir şey fikirləşə bilmədik. Uzun müddət yəni təsəvvür edin ki, məsələn, bir kino studiya ki, mən orada çalışırdım. 1200 işçisi vardı. İndi orada bir 20-30 adam işləyir. O da elə belə də, yəni o oranı, yəni yaradıcı atmosfer yoxdur. Amma bu o demək deyil. Yəni, bilirsiniz, mən biraz əvvəl bədbinləşmişdim, sonra biraz dikbin fikirlər gəlir. Görürəm ki, ümumiyyətlə, belə şeylər olub Azərbaycan tək deyil bu işdə. Yəni, bəzi ölkələrdə müəyyən sənətlər, rəssamlıqdır, ya dalım yazıçılıqdır və yaxud başqa-başqa sənətlər. Tənəzzül dövrü olur, inkişaf dövrü olur. Mən deyərdim ki, müxtəlif səbəblərdən, obyektiv və subyektiv səbəblərdən Azərbaycan kinosu bugün ağır durumdadır. Amma yeni nazir təyin olunub, bu çox belə enerjili bir cavan oğlandır və çalışır ki, indi o uzun müddət təcrübəsi olan kino işçilərini yığır, sonra yeni nəsilə yol açdırır. Mən belə fikirləşirəm ki, yaxşı olacaq, amma buna illər lazımdır. Yəni, bir günə, beş günə, yaxud bir aya Azərbaycan kinosunu yenidən öz relsinə qoymaq biraz absurd fikirdir. Üzürsünüm, Rasim əlim. Amma biz artıq 30 ildən artıqdır ki, müstəqillik dövrünə keçmişik. Siz daha əvvəl qeyd eləmişdiniz ki, Azərbaycanda kinonun inkişafının qarşısına alan səbəblərdən biri də odur ki, kinoya ayrılan pullar oğurlanıb. Belə bir açıqlamamız olmuş. Bəli, oğurlanırdı. Amma eyni zamanda, yəni bu proses dönəmində, məsələn, yeni nəsil rejissorlar var. Tutaq ki, Elbin Adgözəl, Emil Quliyev, Hilal Baydarov. Bu rejissorlar müstəqil kino çəkirlər. Yəni, ya öz hesablarına, ya hansısa xarici fondlardan bütçə tapırlar. Çox az bütçəyə, amma filmlər çəkirlər və o filmlər
həm Azərbaycan tamaşaçısının diqqətini cəlb eləyir, həm də xarici festivallara çıxır. Bax, sizcə Mədəniyyət Nazirliyi nəyə görə bu müstəqil rejissorlarla işləmir ki? Çünki kino tənqidçiləri deyirlər ki, Azərbaycan kinosunu elə məhz bu gənc rejissorlar inkişaf elətdirə bilər, müstəqil rejissorlardan söhbət gedir. Bax, bu adamlar filmlər çəkirlər, bu Azərbaycanı da beynəlxalq festivallarda təmsil eləyirlər, bir neçə dəfə yer tutanlar da olub. Sizin nazirlə görüşünüz olur da, məsələn, bu məsələni qaldırmısınız mı? Nəyə görə onlar bu rejissorlarla işləmirlər? Yox, olacaq. Yəqin ki, onlar axtarırlar, yəni perspektivi olan, istedadı olan rejissorları mən əminəm ki, işlə təmin eləyəcəklər. Amma siz dediyiniz o rejissorlar cavan adamlardır və özlərin göstəriblər. Amma çox az maliyyə, bilirsiniz nətərdir, kinonun... Kinoya baxanda onun maliyyəsinin az olmağı adam başa düşür. Amma bu onların günahı deyil axı. Məsələn, onların günahı deyil. Elvin ad gözəl idi, səhv eləmirəmsə. Bu gənc rejissorlardan biri demişdi ki, o öz nənəsinin pensiya kartı hesabına kredit götürür. Təsəvvür edirsən? Və yəni buna film çəkmək olar. Bunun səbəbi həm də nazirliyin məhz bu rejissorlara pul ayırmaması. Uzun müddət həmin bu müstəqillik dövründə. Uzun müddət Onlar gediblər deyən ona görə demirəm, amma uzun müddət bu işlərə Mədəniyyət Nazirliyi cavab verməli idi və heç bir reaksiya göstərmədilər. Yəni, bizim biz həmişə davamız yox, tələbimiz o idi ki, vaxtı ilə Azərbaycanda Dövlət Kinematografiya Komitəsi vardı və bu komitə bütün kino ictimaiyyətinin nəzarət eləyirdi, həm də maliyyələşdirirdi dövlətdən. Bu, ləğv oldu. Sonra bunun adı oldu Azər Kino Video Birliyi. O da müstəqil idi. Pis, yaxşı filmlər çəkilirdi. Sonra elədilər Mədəniyyət Nazirliyində bir şöbə. Yaxşı. Amma mənə elə gəlir ki, bu agentliyi yarananda mən elə başa düşdüm ki, bu nəsə bir müstəqil qurum olacaq. Çünki bilirsiniz, həm o qurum özün bu işdə səfərbərliyə ala bilərdi, həm də cavabdehdi. Bax, bu işdə bir axsamalar oldu və bugün də eşitdiyimə görə yana da bu Kino Agentliyi Mədəniyyət Nazirliyinin tərkibindədir. Amma strukturuna baxanda görürsən ki, ora perspektiv adamlar cəlb olunur və cəlb olunacaq və siz dediyiniz cavanlara mən inanıram ki, yol açılacaq. Amma bu barədə uzun müddət düşünmədilər, heç maraqlanmadılar ki. Bir adam o nazirlikdən bir 5-6 nəfər 40 il, 50 il kinoda belə deyək, stajı olan adamları çağırıb demədilər ki, qardaş, neyiniyək biz? Məsələn deyirəm, əgər biz çöpədir da, yəni biz neyiniyək? Belə bir şey olmadı, heç kimin vecini olmadı və getdiyicə bu dərinləşdi və bugünkü günə gəldi çatdı. Amma bayaq dedim, məndə bir nikmin hissələr var ki, bu işlərin hamısı yoluna qoyulacaq. İndi Düzdür, bəzən mən bunu deyirəm, kiminsə xoşuna gəlir, gəlmir. Amma mən öz subyektiv fikrimi deyirəm. Kimsə ola bilsin, mənlə razı olmaz. Bizim rejissor məktəbimiz var, yəni institutumuz var. Kino rejissor, onun senari, televiziya verilişi rejissoru, nə bilim, nə. Amma bazıları yoxdur. Ona görə də Bizə Sovet vaxtında dövlət Moskvada Dövlət Kinematografiya İnstitutuna Ümumi İttifaq Kinematografiya İnstitutuna yer ayrılırdı. Bir rejissor yeri, bir operator yeri, bir kino prodüser yeri, bir kino şünas və insanlar gedib orada oxuyurdu. Gələn il bir başqalarını göndərirlər.
axır illər 20-30 ildir ora adam getmir. Yeri gəlmişkən siz kinoforumda çıxış eləyəndə bu tələbi də yəni dedim ki, xahiş edirəm, mədəniyyət nazirliyin axır indi orada pullandı. Bilirsiniz, heç bir valideyn pul verib özün uşağın rejissorluğa göndərmək istəmir. Bilmir axı, taleyi necə olacaq? Bu adam rejissorluq sənəti ilə nəsə öz sözünü deyə biləcəkmi? Özünü dolandıra biləcəkmi? Yəni, yaşaya biləcəkmi? Ona görə də dövlət hesabına olmalıdır və bu kadrdır da. Kadr məsələsini həll eləmək lazımdır. Yəni, o vaxtı yaxşı kino işçiləri vardı, rejissorlar, operatorlar. Mən deyərdim ki, hətta tüstü verənlər yetişmişdi. İndi bu günləri onlar yoxdur, artıq yoxdur. Və bunu inkişaf elətdirmək lazımdır. Və bir qolu da odur ki, bəli, ora bir söz beynəlxalq institut sayılır. Orada dünyanın bir çox ölkələrindən orada gəlib insanlar oxuyur. İndi Rusiyanın, məsələn, bu mənim şəxsən öz fikrimdir. Rusiyanın bizə qarşı siyasətindən mən o qədər də xoşum gəlmir, amma bunu açıq demək lazımdır ki, bizi üzr istəyirəm siyasətinə görə həmişə qeylüqala salıblar, daviyə salıblar. Elə bu ermənilərlə münasibətimiz elə onlardan başlayıb. Olardı aranı şey eləyən, qızışdıran, indi də şey eləyən. Yəni, dediyim o ki, amma aktyor sənəti, kino məktəbi, teatr məktəbi Rusiyada çox güclüdür. Və bütün dünya qəbul edib Stanislavski sistemi. Yəni, kadr məsələsini əll eləmək lazımdır. Kadrlar yerində olanda iş öz məcrası ilə davam edir. Bir söz, çox səbəblər var və biri də budur, kadrımız yoxdur. Bugün, məsələn, belə deyək, məndən soruşurlar ki, bu boyda qələbə qazanmış o da Ermənidən heç vaxt yer ala bilməmişik. Amma biz 44 gün ərzində öz Qarabağımızı qaytarmışıq. Bu, məsələn deyirəm, indi çox mövzular var. Amma əsas burada bizim sərkərdələrimiz olub, qabaqda gedən generallarımız olub, baş komandanımız olub. Ondan sonra, daha doğrusu, şəhidlərimiz olub. Bunları ekran həyatı verir. Amma buna elə belə yox. Bunu gözəl bir əsər kimi ortaya çıxaracaq bir ssenari yazan varmı? Və yaxud onu rejissor kimi məişət mövzuları var. Onu çəkirlər. Orada o qədər belə deyək, ustalıq lazımdır. Sadəcə kinonu yaxşı bilən adam hadisələr də quraşdırır və biz də bizim tamaşaçıların, mən əlbəttə intellekti olan tamaşaçıları demirəm. Onlar istəyir ki, bir ağıllı film olsun. Bugün o yoxdur və çox təəssüf ki, bəzən biz, indiki insanlar, kütlənin istəyin yerinə yetirmək istəyir ki, reytingimiz çox olsun. Amma kütlə ilə gərək sənət, həm kino, həm teatr, sənət biraz irəlidə olmalıdır və o kütləni, o tamaşaçını ibrətamiz fikirləri ilə, hadisələrlə insanı formalaşdırmalıdırlar. Biz gəncliyimizi elə filmlərə baxa-baxa, sonra romanlar oxuya-oxuya, bugün oxuyan var, azdır. Kitab oxuyan yoxdur. Biraz elə bir dövrdə yaşayırıq ki, internet çıxıb, telefon, zat. Bunlar hamısı bəzən tamaşaçılar deyirlər ki, kino şeydir,
evdə baxırıq da. Amma kinoteatrda baxmaq, bu yaxınlarda mən bir kinoteatrda elə öz filmlərimizdən birinə baxdım. O tamam başqa effektdir. Kinoteatrın, mən məsələn bir neçə illər bundan qabaq biz Azərbaycan heyəti, biz Nant Kino Festivalına getmişdik, Nanta, Fransaya. Məsələn, mən orada da texnika inkişaf eləyib, orada da hər şey var. Amma mən gördüm ki, bir müddət deyil, onlar, orada da kinoteatrlardan insanlar azalmışdı. İndi insanlar kinoteatrlara gəlirlər, baxırlar. Çünki kinoteatrda filmə, yaxşı filmə, təbii ki, yaxşı filmə. Pis filmə baxmırlar axı, baxırlar, çıxıb gedirlər. Dediyim odur ki, bax, bunun üçün professionallıq lazımdır, çox səbəblər var və bayaq dediyim o kadr məsələsini həll eləmək lazımdır. Yeni nəsli yetişdirmək lazımdır. Çox təəssüf ki, bu yeni nəsil bir söz estafet kimi pis, yaxşı gedirdi, bu qırılıb, qırılıb zəncir, qırılıb. Ona görə də bax, bu günləri belə bir mənzərə alınıb. Rasim Əli, mən bayaq gənc yeni nəsil rejissorların adını çəkdim. Onların yəni arasında həm onların özləri belə bir fikir səsləndirir ki, nazirlik onlara senzura qoyduğuna görə onlar nazirliklə işləmək istəmirlər və həmçinin iddialar var ki, nazirlik özü də senzura qoya bilməyəcək rejissorlarla işləmir. Sizcə Azərbaycanda kinonun inkişafına mane olan səbəblər arasında senzura varmı? Mən bilən yoxdur. Çünki onlar senzura görməyiblər. Mən o dövrü görmüşəm. Məsələn, yadımdadır. Dəli Kür filmində Cahandar ağanı ruslar öldürürdü. Əsərdə də belə idi. Sonra Moskvada, axı Moskva təsdiq eləyirdi filmi. Onlar dedi ki, bizim əlimizlə niyə Cahandar, siz özünüz öldürün. Onu təzdən başladılar onu çəkməyə. Həmçinin Axırıncı Aşırım filmində dəyişikliyi oldu. Sonra, İndi də var da onlar, Rasim Əlim. Məsələ odur ki, indi də nazirlik hesabına çəkilən filmlər var, festivallara çıxır. Bir neçəsi var. Onların Vallahi, finalı 3-4 cür çəkilir. Başa düşürəm, başa düşürəm. Amma siz inanın ki, əgər o istedadlı bir iş olsa, nazirlik ona sensura qoymaz. İstedadlı iş olsun. Yəni, təbii ki, bizim milli mənafeyimiz tapdaq altına düşməməlidir. Filmlə biz özümüzü başqa millətlərə pis tərəfdən tanıtdırmamalıyıq. Bu şeylər olmalıdır, amma adam istedadlı adam. Əgər yaxşı sənət əsəri yaratsa, orada ümumbəşəri hissləri olsa, bütün dünya onu qəbul eləyər. Elə bizimkilər də qəbul eləyər. Yəni, heç bir senzura qoyulmaz. Amma reallıq budur ki, mən məsələn iki filmin adını çəkə bilərəm ki, Axınla Aşağı Asif Rüstəmovun, İlqar Nəcəfin Narbağı filmi. Bu filmlərin finalı dəyişdirilmişdi mən bildiyimə görə və səbəb o idi ki, birində intihar səhnəsi var idi. Mən ilkin versiyaya yanlış xatırlamamsa belə idi. Digərində isə yenə də Azərbaycan sanki Azərbaycanda hər şeyi ancaq güllük gülüstanlıq göstərmək lazımdır. Azərbaycanda problem ola bilməz, intihar ola bilməz. Bu, rejissorun azadlığını məhdudlaşdırmaq deyilmi? Yəni, senzura başqa nə cür olur? Bax, bu məsələlərlə bağlı, bu yeni nazirlə bir söhbətiniz olub mu? Olmayıb, hələ ola bilsin, bundan sonra olacaq. Amma yenə də deyirəm mən, bir söz, bəzən mənasız yerə təsdiq göstərən adamları mən görmüşəm, indi ad çəkmək istəmirəm. Amma ona kinonu yaxşı bilən adamlar yadımda deyirdilər ki, qara, bunu belə eləmə də, bu pisdir bizim millətə. O elə dediyin deyirdi. Dediyim odur ki, bəzi şeylər var ki, gərək məsləhətə qulaq asasan. Çünki cavan deyir ki, məsələn, əgər orada bizim Azərbaycana, mən demirəm, Azərbaycan siz dediniz ki, gül, çiçəklə. Yox, yadımdadır, sovet vaxtı hələ
İstintak filmini kabul edemediler. Orada ne var ne var? Orada sözler vardı. Siz elə bilirsiniz, müstəntiqlər öz maaşına yaşayır. Bəs bu maşınlar, villalar, nə bilim, xarici maşınlar, magnetofonlar. O vaxt magnetofon çox əlçatmaz bir şey idi. Amma indi adi şeyə çevrilib. Böyle ona göre de Moskova'yı bırakmak istemirdi. Sonra rahmetli Heydər Əliyev bunu qaytdı ki, böyle şeyler var da. Böyle şeyler var. Göstermek lazımdır. Ve sonra onu mütfaq ekranına bırakmadılar istintak filmini. Bir Canıb Şəhərində filmi vardı. Rüstəm İbrahimov yazmışdı. Eldar Kuliyev çekmişdi. Orada ne var ne var? Milsənə bir mat, şeydi, rüşvət alır. Aa, yox olmaz, Sovet polisi, belə elə. Amma sonra ona yenə də ona Heydər Əliyev qarışdı. Dedi ki, bu var da elə bilsən, bütün milisənərlər düzgün adamdır. Bunun içində beləsi də var da. Yəni, o vaxtı, hələ Sovet vaxtı vardı. İndi dediyim indi olsa bəl, daha ağırlıdır da, çünki indi müstəqillik dövründə yaşayır. Əlbəttə, müstəqillik vermək lazımdır, amma o müstəqillikdə bir belə deyək öz başınalığı varsa, bir xaos varsa, bir anarxiya varsa, təbii ona məsləhət vermək lazımdır. Çünki bilirsiniz, mən yadımda da məsələn oyun tərzində məsələn mən 25 yaşında başlamışam da məsələn mən 25 yaşındakı kimi düşünmürəm indi. Mən sənətə bu bütün bu etaplardan keçib tamam başqa cürə baxıram. Yəni mən artıq məsələn bu təcrübəmdən məsələn gənc adama bir dənə söz deyə bilərəm. Məsləhət verə bilərəm. Mən onu məcbur eləyə bilmərəm. Yəni o cavan yaxşı məsləhəti qəbul eləməlidir. Yaxşı məsləhət. Amma bəli, senzura olmamalıdır. Sənətkar azad olmalıdır. Amma müəyyən şeylər var ki, məsləhətə də qulaq asmaq lazımdır. Çünki əgər, təbii ki, kör-körvənə yox, o əsərin xeyir nədirsə, eləmək lazımdır. Yox, əgər xeyir nədirsə, heç qəbul eləməsin, qoy eləməsin. Əgər onlar gözəl sənət əsəri yaratsalar, valla onu bağışlayacaqlar. Qoy özü fikirləşdiyi kimi olsun. Amma orada əsər olsun və bu əsər haradasa göstəriləndə dünyaya bütün, belə deyək, dünyada baş verən hadisələrə və yaxud nifrətə, müharibəyə, məhəbbətə, belə mövzular var. Bunlara ümumi bəşəri hamı da, məsələn, hərə bir cürə baxır. Daha doğrusu, hamı bu işi bilir. Azərbaycan sayağı nə cür baxırsan sən? Nə cür dostluğa sən nə cür baxırsan? Xəyanətə nə cür baxırsan? Məhəbbətə nə cür baxırsan? Ailəyə? Yəni, hələ mən məişət mövzunu. Amma, məsələn, elə istedadlı adamlar var ki, məsələn, elə fikirlər eləyir ki, məsələn, şair kimi Ramiz Rövşən mənim dostumdur, ona görə demirəm. Amma bir də görürsən, o elə fikirlər deyir ki, deyirsən, ya Rəb, adam insan olan kəs belə düşüncə qabiliyyəti olarmı? Yəni, kinoda mən arzu eləyərdim ki, bax, belə bir triumf olsun, ki, düşünürlər ki, ya Rəb, bu nə filmdir, bu nə mövzu, bu şeydir, insan içindəki bu iblisliyə, müharibə istəyinə bu nə gözəl münasibətdir. Məsələn, belə ümumi bəşəri mövzular olsun. Onlar çəksinlər və subut eləsinlər. Mənə elə gəlir ki, güclü əsər olsa, valla onun senzurası olmaz. Rasim əlim, Avqustun 8-i yubileyinizlə bağlı sizin Prezident İlham Əliyevlə görüşünüz oldu və İstiqlal Ordeni ilə təltif olundunuz. Prezidentlə söhbətinizdə bəs kino ilə bağlı, kinonun inkişafı ilə bağlı nəsə oldu mu müzakirə?
oldu. O Respublikan prezidentidir. O deyir ki, kino üçün nə lazımdır biz eləyək. Biz uzun müddət maliyyə o vaxtı maliyyə çətinliyi çəkirdik. İndi deyir ki, yaxşı film çəksinlər, biz kömək eləyərik. Biz kömək eləyərik. Rasim müəllim, sizin bu görüşdə prezidentə söylədiyiniz təriflər bir mənalı qarşılanmadı. Bilmirəm, siz izləyirsiniz ya yox, sosial şəbəkələrdə bu həftə ən çox müzakirə olunan isim siz oldunuz və sizi çox qınayanlar oldu prezidentə söylədiyiniz təriflərə görə. Hətta bəziləri yazdı ki, Rasim Balayev Fuad Poladov ola bilmədi. Yəni, sanki insanların sizdən bir yüksək gözləntisi var idi və sizin o görüşdən sonra söylədiyiniz fikirlərlə o gözləntilər alt üst oldu. Sizcə bu qınaq nəyə görə oldu? Valla, mən başa düşmürəm onları. Çünki bilirsiniz nətərdir? Bunlar öyrəşiblər ki, mən gərək prezidentlə görüşürəm mən və bir var mənim İçimdə ona qarşı o fikirdə mənim niyyətim ola ki, mən buna belə üz görənliyə eləyim, bu mənə vəzifə versin. Bunlar belə şeylər olmayıb axı. Mən həqiqi, uzun müddət düşünmüşəm ki, Qarabağ bəyəm getdi və axırda belə qərara gəldim ki, bəli, Qarabağ artıq bizi üçün yoxdur. Çünki bu 5 il gözlədim, 10 il gözlədim. 20 il gözlədim, 25 il gözlədim. Yox. Və indiyə qədər illər olub, 200 illərdir ermənilər bizdən torpaq alıb, bir metrə də qaytarmayıb. Bu kişi getdi, onu qaytardı və mən də dedim ki, bu həqiqəti demişəm. Mən dedim ki, bəli, komandan kimi müasir dünyanın elə Babəki sizsiz. Siz getdiniz, aldınız. Biz obraz oynayırıq. Amma siz aldınız. Bunu götürüb bir şey eləyirlər. Bəs onu deyən adamlar, anasının bacısının namusu ermənilər tap deyanda onda niyə səsini çıxartmırdılar? Ondan sonra Kəlbəcərdən bir vertolyot qadınları elə biliblər ki, bizim vertolyotdur. Minib aparıblar. Qocaları öldürüblər, uşaqları öldürüblər, cavan qızları bardelə doldurub, üzr istəyirəm, fahişəxanaya döndəriblər. Bəs onda niyə dinmirdilər bunlar? Bu kişi bizim utancılığımızı, mən heç ara getmək istəmirdim. Mən erməni görəndə əsəbləşirdim ki, bu gör mənə üstdən aşağı baxacaq. İndi mən getmişdim, ermənini gördüm, mən çox fəxrlə gəzirdim ki, mən qalib ölkənin nümayəndəsiyəm. Bu kişi bunu eləyib də. Niyə qoymursunuz bunu deməyə? Bu elədiyin... İndi kim nədən narazıdır, özü bilər. Amma bəli, aşağılarda müəyyən şeylər var, məmur özbaşınalığı var, nə bilim, nə var, nə var. Mən bundan danışmadım axı. Mən dedim ki... Bəs niyə danışmadınız? Mən niyə danışmalıyam ki? Mən siyasətçi deyiləm. Bir dənə xalq artistisiniz. Yox, mən xalq artistiyəm. Xalqın adından prezidentə deyirsiniz ki, xalq sizi sevir. Sevir. Siz bunu necə müəyyənləşdirirsiniz? Məsələn, gündəlik Azərbaycan mətbuatını izləmək yetərlidir ki, biz prezidentdən narazı xeyli kütlə olduğunu görək. Onların problemləri məmurlar tərəfindən həll olunmur. Onlar prezident aparatının qarşısında aksiyalar eləyir. Ölkədə söyüdlü hadisələr baş verdi Gədəbəydə. Söyüdlü hadisələrində polis, yəni bu videoda əks olunmuşdu, polis qadının gözünə göz yaşardıcı qaz sıxır, etiraz eləyən qadını. Və prezident bundan sonra çıxır, deyir ki, mən Azərbaycan polisinin yanındayım, polis nə eləyirsə düz eləyir. Bundan sonra İlham Əliyevə qarşı xeyli insanın qəzəbi oldu, insanlar şikayətlərinə baxılmamasına, yəni xalqın adından siz xalq İlham Əliyevi sevir deyirsinizsə, amma sevməyən, o şikayətinə baxılmayan xeyli kütlə də var axı. Siz xalqı təmsil eləyirsiniz. Bəs niyə o problemlərdən danışmırsınız? Yox, mən ora mükafat almağa gedmişəm. Bilirsiniz nədir? O məni belə deyək, söhbətə çağırmayıb ki, mənə məsləhətə çağırmayıb. Sizin fürsətiniz var da, Rasim müəllim, görüşürsünüz. Yox, orada onun müəyyən... Xalq sizi sevir deməyə imkan tapırsınızsa, xalqın şikayətlərini də prezidentə çatdırmağa sizin fürsətiniz var idi. Bunu çatdıra bilərdiniz. Niyə çatdırmadınız? Yox, orada müəyyən bir
qrafik var və o qrafika uyğun mən onunla uzun-uzadı söhbət eləməyə ixtiyarım yoxdur. Orada qrafik vardı. Bu bir, ikinci də o hamısını bilir o. Bilir, sadəcə indi özü də öz münasibətini bildirdi və mən prezidentin yerinə danışa bilmərəm axı. Yox, siz xalqın adından danışırsınız. Mən də ona görə soruşuram ki, bəs niyə xalqın... Deyirsiniz ki, mən siyasətçi deyiləm. Amma Azərbaycan ziyalısı, yəni ziyalı nəyə görə siyasətə qarışmamalıdır ki? Nəyə görə qarışmalıdır? Rasim əlim, biz... Hə, yox, nəyə görə? Baxın, biz evimizdə içdiyimiz su belə, bizim evimizə gələn su belə, siyasətin nəticəsidir. Üstəlik siz xalq artistisiniz. Yəni, mən bunu sizi, sizin oponentlərinizin adından bu sualları sizə verirəm, çünki çox müzakirə olunur. Yəni, ziyalı siyasətə qarışıb xalqın problemlərini ortaya qoymursa, onda o nəyə görə ziyalı adını alır? Mən ziyalı bəlkə döyürəm. Çünki ziya. Mən aktyoram, ondan sonra mən... Ola bilsin ki, mən ziyalı mərtəbəsinə hələ ucalmamışam. Mürasim, mən bir məsələni də sizinlə soruşmaq istəyirdim. İndi hal-hazırda Kinematoqrafçılar İttifaqının sədrisiz. Eyni məsələ 10 il əvvəl Rüstəm İbrahimbəyovla sizin dostluğunuz var idi. Amma həmin dönəmdə Kinematoqrafçılar İttifaqına qarşı cinayət işi başlanmışdı və siz istintaqa çağırılmışdınız. Ondan sonra siz AKİ-dən, Kinematoqrafçılar İttifaqından istifa verdiniz və Rüstəm İbrahimbəyovu da siyasətə qarışdığına görə qınadınız. Qınamadım. Mən dedim, o siyasətə qarışıb, mən qarışmaq istəmirəm. Qarışmaq istəmirsiniz. Bəli. Sonra təxminən 10 il keçdi. Yəni, 10 il ərzində yəni, iddialar belə idi ki, Rüstəm müəllim hökumətlə razılaşdı, anlaşdı, Azərbaycana qayıtdı və Azərbaycanda artıq Kinematoqrafçılar İttifaqına sədrliyi elədi. Həmin dönəmdə siz Rüstəm müəllimlə görüşə bildinizmi? Bəli. Sonralar görüşdüm, çünki o uzun müddət gəlmirdi bura. Sonralar o mənə dəvət elədi və dedi ki, bəs mən istəyirəm ki, sən yəni birinci katib olasan da. Dedim ki, mən birinci katib, çünki mənim müəyyən problemlərim vardı, yəni sağlamlıq var. Dedim ki, mən katib olaram ictimai əsaslarla, amma birinci katib olmağa mənim səhhətim yol vermir. O vaxtı müəyyən hadisələr olmuşdu, müəyyən şeylər olmuşdu. Mən bir növ belə psixoloji depressiya olasam belə bir şey olmuşdu məndə. Və təxminən mən 9 il evdə oturdum. 9 il. Və o adamlar ki, indi məni qınlayırlar. Biri mənə zəng eləyib demədi ki, sən harada öldün, qaldın, heç biri demədi. Mənə heç biri demədi. Mən onların dərdini niyə deyirəm? Onlar bilmədi ki, heç rasım nə yer, nə içir. Əgər mən belə xalqın nümayəndəsiyəm isə, belə xalqın. Heç bir vaxt alamadılar ki, bu öldü, qaldı. Heç 9 il mən nə kinoa çəkildim, oturdum evdə. Heç biri mənə maraqlandı. İndi mən niyə özümü həsr eləməliyəm bu kütləyə? Niyə? Niyə? Mənim axı, konkret Allah tərəfindən mənim ömrüm var. Mən ömrümü yaşayıram. Özü mən heç vaxt heç kimə yaltaqlanmamışam. Heç kimə əyilməmişəm. Şükür Allah, bir də Allahdan başqa da heç kimdən qorxmuram. Rasim əlim, Rüstəm müəllimlə bağlı aranızda hər hansısa bir, yəni sizdən onun inciliyi falan yox idi ki, görüşünüz? Bilirsiniz, belə bu mətbuat işçiləri aranı qarışdırırdı, mətbuat işçiləri. Deməli, günlərin bir günü mənə dedilər ki, ermənilər şeydir, film çəkib Rüstəm müəllim? Yox, film çəkiblər, güya ermənini Rüstəm. Mən bilmədim heç Rüstəm çəkib onu. Dedilər ki, mənə telefonda dedilər ki, Azərbaycanlını qorxaq göstəriblər, ermənini qəhrəman göstəriblər. Dedim, bu qələt eləyiblər. Mən qayıtdım, qələt eləyiblər. Sonra dedi ki, bu filmi Rüstəm çəkib. Dedim ki, Rüstəm elə film çəkməz. Və göründü ki,
bir qrup adam, Ramiz Mehdiyev, Əli Həsənov, Rüstəmə torba tikmək üçün verdilər qabağa şeyi, nədir onun adı, Ayaz Salayevi. Onun filmin şey elədilər ki, ay, bu xalq düşmədi, çıxdılar səhər şey, ara bu güllələnməlidir. Ay, nə olub? Mən o filmə baxdım, heç belə bir şey yox idi. Elə bir şey yox idi. Kütlə, deməli, gəldi, kinoya baxan, baxmayan, hamısı bir-bir-bir-bir televizora çıxdı ki, o xain deyil, əbim, o güllə. Ay, bəsdür, nə? Siz əsəri oxumamışsınız. Əkrəm Əylisti kimi yazısını yaman günə qoydular. Bu yazıcıdır, öz fikrimi deyirəm, nə olub, nə xəbərdir. Yəni, mən ona görə siyasət, burada siyasət iğrəncdir, mən o siyasətə qarışmaq istəmirəm. Qarışmaq istəmirəm. Rasim əlim, artıq 2 ildir ki, ölkədə film çəkilmir. Bəli. Və kinematografçılar da iddia eləyirlər ki, yəni nazirlik sistemi düzgün qura bilmədiyinə görə 2 ildə Azərbaycanda film çəkilişi, yəni bu ildə Arkanın elan elədiyi müsabiqədən belə məlum olur ki, bu ildə çəkilməyəcək. Çünki şərtlərə görə artıq ilin sonunda qaliblər elan olunacaq və növbəti il başlayacaq film çəkilişləri. Yəni, tənqidlərdən biri də odur ki, Arkaya qarşı əslində bu müsabiqəni ötən il sonu, yəni Nazirlik elan eləsəydi, bu il artıq çəkilişlərə başlamaq olardı. Necə düşünürsünüz? Yəni, bu müsabiqə Arka ilə yaranan kimi ona müəyyən tənqidlər başladı ona qarşı səslənməyə. Yəni, bu 2 ildə film çəkilməməsinin səbəbini necə düşünürsünüz? Arka öz sistemini düzgün qura bilməməyə ilə bilmirəm. Əlaqəsi var mı? O barədə bilmirəm və o barədə səlahiyyətli adamlar var. Onlar öz fikrini desə daha yaxşı olar. Mən bilmirəm. Aha. Səbəbini bilmirəm. Ümumiyyətlə, bu Arkaya qarşı çox adam gözləyirdi kino camiyəsində, uzun müddətdə müzakirə olunurdu ki, agentlik yaransın, agentlik yaransın. Amma yaranan kimi müsabiqə elan elədi və artıq gənc rejissorlar başladı yəni, etiraz eləməyə ki, nazirlik bizim ötən il bizə verəcəyi müsabiqədə qalib olmuş şəxslər. Dedilər ki, bizim təsdiq olunan büdcəmizi bizə vermədən ikinci müsabiqəni elan eləyib. Yəni, qınaqlar başladı. Nəyi düzgün eləmir sizcə Mədəniyyət Nazirliyi ki, bax, yenə də yeni nazir də gəlib, amma agentlik də yarandı. Yenə qınağa səbəb olur ki, bəziləri deyir ki, bizim pulumuzu vermədən niyə ikinci bir müsabiqə elan elədilər? Bəziləri deyir ki, müsabiqəni daha əvvəl elan eləsəydi. Məsələn, o birinci şikayətlənənlər də onu deyir ki, əslində ötən il bizim pulumuzu versəydilər, biz film çəkməyə başlayacaqdıq. Yəni, qanararımızı alsaydıq. Bu tərəfdə deyir ki, bugün yəni yeni müsabiqəni ötən il elan eləsəydi, yenə bu il film çəkmək. Yəni, 2 ildə geri düşdü də Azərbaycan kinosu bu mənada. Nəyi düzgün eləmir sizcə nazirlik? Bunları müzakirə eləmək imkanınız olubmu? Yox, hələlik olmayıb. Amma mən yenə də o fikrimdə qalıram. Mən səhvəm, düzəm bilmirəm. Amma mən elə gəlir ki, agentlik bir müstəqil qurum olmalı idi. Mən elə başa düşürəm. Yəni, elə hiss eləyirdim ki, yəni, köhnə Dövlət Kinematografiya Komitəsi, yəni, bilavasitə Nazirlər Kabinetinə baxıydı o təşkilat. Yəni, Mədəniyyət Nazirliyində, mən demirəm, orada çoxlu sahələr var, çoxlu sahələr. Və elə bir ki, 10-15 sahənin içində bir dənə də budur. Amma mən istərdim ki, kino qurumu ayrılsın, müstəqil bir qurum olsun və o hər şeyə cavabdehliyə eləsin. İndi bir söz belə qarışıqda adam bilmirəm. Mən oradakı proseslərdən indi hələ təzədir, hələ formalaşmayıb. İndi eşitdiyimə görə orada şura yaranacaq, nəsə insanlar ora cəlb olunacaq, müəyyən nə bilim, senarilərə görə ya bu ki, məsləhət olacaq ki, bunu filan kət çəksə daha yaxşı olar və belə. Yəni, amma mən yenə də öz fikrimdə qalıram ki,
Düzdür, mənim fikrim əsas deyirəm, amma mənim subyektivdir. Yəni, əsas deyil deyirsiniz. Əslində, Kinematografçılar İttifaqı, həm də Nazirliyin gördüyü işlərə ictimai nəzarət funksiyasını var da. Bax, bu fikirlərinizi ki, orada demişdiniz mi ki? Yox, mən elə bilirdim ki, agentliyi yarananda bu müstəqil bir qurum olacaq. Amma indi Mədəniyyət Nazirliyinin belə məsləhət görüblər. Mən artıq ona mənim səlahiyyətim yoxdur dəyişməyə. Rasim Əli, bu kino 125 illiyi ərəfəsində iki ittifaqın birləşdiyi xəbərlərini oxuduq. Bu zərurət nədən yarandı? Bu boyda ölkədə, bugün kinosu xəstə olan bir ölkədə iki qurumun ehtiyacı yoxdur axı. Bu bir qurum olmalıdır, bir yazıçılar ittifaqı vardır. Mənə belə gəlir ki, bunlar ümumiyyətlə, xaricdə birisi gildiyalardır və o gildiyada, məsələn, tutalım, Amerikada ya orada, burada məşhur aktyordur, indi yaşlaşıb, 90 yaşı var, xəstədir. Məsələn, amma o birisi çəkilən aktyor, tutalım, Al Pacino çəkilir, ya o birisi Jack Nicholson çəkilir. O 20 milyon pul alır, ondan müəyyən bir hissə verir ora yardım. Yəni, onların məişətinə, zadına kömək eləmək. Orada ayrıca bir qurumdur. Dediyim odur ki, bu o vaxt sovetlər tərəfindən bu olub da, ya, həm yazıçılar, həm şeylər. İndi bilmirəm, bəlkə də get-gedə bu da bir dövlət tərəfindən maliyyələşməyəcək. Yəni, bir gildiyə aparsın. Yəni, bir belə deyək, bir qurum kimi dövlət tərəfindən maliyyələşməyəcək və müstəqil bir şey olacaqlar və mənə elə gəlir ki, o yola gedirik biz. Amma hələ ki, bu barədə elə belə şey deyək, belə intuisiyayla deyirəm mən. Rasim Əlim, bir məsələni də sizdən soruşmaq istəyirəm. Ötən il siz Kinematografçılar İttifaqına sədr seçiləndən sonra bir açıqlama verdiniz və bu çox müzakirə olundu. Bu da LGBT nümayəndələri ilə bağlı idi. Belə bir açıqlamanız yayıldı ki, onlar xəstə adamdılar və müalicə olunmalıdırlar. Xatırlayırsınız? Yadımdadır. Aha. Və siz çox qınandınız. Məsələn, sizi qınayanlar deyirdi ki, 100 il bundan əvvəl aktyoru deyirdilər ki, qız vermək olmaz, mütrifdir, özür istəyirəm, kişi sayan olmurdu onu belə. Çox yəni qınandınız bu açıqlamanıza görə. Bu açıqlamanızda qalırsınız mı həmin fikrinizdə yenə də? Birincisi, o sual mənim sualımdır. Onu gedib o adamlara demək lazımdır. İkincisi, əgər onu o sualı mənə verirlərsə, mən belə düşünürəm. Yəni, mənim subyektiv fikrimdir. Mən səhv eləyə bilərəm. Mən Allahdır, nöyzəm billah. Mən şey deyir ki, mənim dediyim dogma deyil. Mən səhv eləyə bilərəm. Amma mən belə düşünürəm. Bəli. Bəli. Biz Avropa Birliyi... Yaxşı, biz nə tər olalım? Norveqiyada iki dənə nazir, iki kişi bir-birinə evlənir, toy eləyir. Biz el eləyək, nə tər eləyək? Amma Azərbaycan konstitusiyasına görə, yəni insanlar dini, irqi, cinsi seçimlərinə görə yəni ayrı seçkilik yoxdur da, yəni... Da, ayrı seçkilik yoxsa bunu biz qəbul eləyək. Yox, nətər elə? Kişi ilə evlənsin, qadın-qadınla. Bizdə hələ o evlənməklə bağlı hüquq yoxdur, amma yəni elə insanlara da xəstə demək nə dərəcədə sizcə doğrudur? Məli gəlir ki, xəstədir o. Yəni, xəstə olmasa, Allah yaradıb, Allah elə bir dənə şeyi yaradardı da, onda ya Adəmi yaradardı, ya Yevanı, tək. O belə yaradıb ki, biri kişi olmalıdır, biri qadın. Məsələn derim, ailənin şey... Bu, ifrat bu, dünyanın sonundan xəbər verən əlamətlərdir bizim Qurana görə. Ki, orada da var belə Amma bir şey. Bu, yəni ki, dünyanın axırı olanda, Elza Seyid Cahan Yadçılar İttifaqının üzvü olacaq, ondan sonra kişi ilə öylənəcək, qadın-qadın. Bu balaca əlamətlərdir. Elza Seyid Cahanın Yazıçılar İttifaqına üzv olmağı sizi də narahat elədi? Nə narahat elədi? Mən
Çünki Nasim əlim, onu dəstəkləyən xeyli yazıçılar var. Ədə, həlal olsun onlara, həlal olsun. Böyle Çingiz Abdullayev, Anar. Deyirəm, dünyanın sonu gəlir də. Bəs nətər olsun, bu, qurban olduğum ya belə göstərir də, belə şeylərlə. Selinlə, zəlzəliylə, o birisi ilə, bu birisi ilə, bu da belə bir şeydir. Çox sağ olun, Rasim əlim, mənim suallarım bitti, təşəkkür edirəm sizə.